Yeni bir məlumat var. Həmin məlumatı təqdim edim. Daha sonra isə anonsları da izləyəcəyik. Ermənistan Amerika Birləşmiş Ştatlarının köməyi və vasitəçiliyi ilə Ukraynaya Tochka-U raketləri ötürməyə razılıq verib. Bununla bağlı Birləşmiş Ştatların müharibə araşdırmaları institutu yazıb. Bildirilib ki, belə bir iddia ilə Kremlə yaxın mənbələr çıxış ediblər. Amma hələ ki, bu iddianı təsdiqləyəcək sübut yoxdur. Ermənistanın Ukraynaya ötürə biləcəyi silahların sayı da məlum deyil. Həmçinin qeyd olunub ki, Ermənistan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatından da çıxmağa hazırlaşır. Vurğulanıb ki, bu proseslər İravanla Moskva arasında münasibətlərin pisləşməsi fonunda baş verir. Qeyd eləyək ki, Ermənistan Xarici İşlər Nazirinin müavini Van Kastanyan noyabrın 9-unda jurnalistlərə açıqlamasında bildirib ki, Ermənistan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatından çıxmağın hüquqi prosesini müzakirə etmir.